Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Əziz dostlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz Bərdə rayonunun Mirzəxan Sovetliyinin Köbə kəndindədir. Kənd sakini Aslanova Afayət Xanlar qızı bir neçə gün bundan qabaq bizə zəng edərək yaşadıqları durumu, yaşadıqları vəziyyəti acınacaqlı, dözülməz olduğunu bildirib. Biz də bir xeyriyyəçi kanal olaraq bu günlərim gəlmişik. Əfayət bacımızın dərdinə şərik olaq. Əziz dostlar, əziz böyük ailəmiz, çəkilişdən əvvəl, təxminən 10 dəqiqə bundan əvvəl bacı ilə həmsöhbət olduq. Bacının həqiqətən elə bir ağır dərdi, elə bir ağır yükü var ki, sanki bu yükü, bu dərdi hələ mən inanmıram ki, Azərbaycanımızda hansısa bir anamız, hansısa bir bacımız görüb və çəkir. Bacıya söz verməmizdən əvvəl bacının vəziyyəti ilə bağlı sizlərə məlumat verim. Bacının himayəsində 6 övladı var. Deməli, evin sahibi, yəni daha doğrusu ev özlərinin də deyil. Qoy elə bu barədə Əfayət bacı özü desin. Bacı, hər vaxtın xeyir olsun. Xoş gördük sizi. Bugün gəlmişik sizlərin dərdinizi dinləməyə. Xahiş edirəm, bizi çağırmaqda bizdən kömək, hansı köməyi istəyirsiniz? Nədir dərdiniz? Qoy bizim qardaşlarımız, bacılarımız, analarımız, atalarımız sizin bu probleminizi, sizin bu dərdinizi dinləsinlər və görək hansı köməyi edə bilirik sizin üçün. Mən 6 uşağım var, çox pis vəziyyətdə yaşayırıq, yoldaşım yoxdur. Yəni, bu evdə nə evimiz var, nə torpağımız var, yolda pis vəziyyətdə yaşayırıq, çox pis. Mən uşağım həftələrdən çörək yemək. Çox pis vəziyyət deyil. Sizdən artıq dərdə xahiş edirəm, mən kömək edeyim. Yoldaşınız haradadır bacım? Yoldaşım yoxdur, yoldaşım həbsdədir. Yoxdur, yəni heç baxmır deyil. Allah baxsın, baxsın. Pis vəziyyət deyil. Mən uşaqlarım çox pis xəstədirlər, pis vəziyyətdədirlər. Yəni heç cürə yaşaya bilmirik. Dözümüz vəziyyət deyil, Allaha qurban olma, Allahın nəzərindən qaçmışıq, Allah, nə bilim. Sizdən artıq dərəcədə xahiş edirəm, bizə kömək edin. Nə evimiz var, nə torpağımız. Ev kimindir və bura? Xalamın evidir, müvəqqəti yaşayırıq. Kirədə qarşıyorsun, müvəqqəti verib də qal. Müvəqqəti verir, yəni çıxası yox. Torpağı yox, evimiz yox, deyilə ona görə qalmışıq hələ ki. Yəni çox pis vəziyyətdir. Baxa bilərik də evə, bacım. Baxa bilərsin, bəli. Gəlin, zəhmət olmasa bir yerdə çəkək, tamaşaçılarımıza göstərək. Əgər ev demək mümkündürsə, əziz dostlar, əziz qardaşlar, bəzən bax bu günahsız körpələrimiz hansısa valideynlərin səhvi ucubatından əzab çəkir, zulüm çəkir. Bacı qeyd edir ki, Allahın nəzərindən qaçmışı xeyr. Heç bir bəndə Allahın nəzərindən kənarda deyil. Əgər bugün biz bura gəlmişiksə, deməli siz Allahın nəzərindəsiniz. Və bizi burada gətirən Allahın iznidir. Əziz millətim, əziz qeyrətli oğul qardaşlarımız, bilirəm, çoxunuzda bu təsəvvür yaranır, bu hisslər artıq başlayıb ki, niyə həbsdədir? Əziz dostlar, yenə deyirəm, Allaha xatir biz bu yola çıxmışıq. Biz hansısa valideynin səhvinə görə körpələri ac qoymağa ən azından haqqımız çatmaz. Çünki biz Allah qarşısında buna cavab verməliyik. Valideyn səhvi edib, valideyn bilərəkdən edib, bilmələrəkdən edib, o bizə aid deyil. Biz Allahın adını çəkib gəlmişik bugün bu haliyə yardım etməyə. Həqiqətən mənim üçün də danışmaq çox çətindir. Bacı bayaqdandan göz yaşlarını axıdır. Bacıya xahiş eləmişdim ki, çəkilişdə qətiyyən ağlamasın, tamaşaçılarımızı da çıxılmaz vəziyyətə qoymayın. Amma bacı nədənsə
özünə hakim ola bilmir. Əziz dostlar, işıq da yoxdur sizdə bacı. İşıq keçirə pul. Ay dədənənə. Qazdakı ümumiyyət yoxdur. Oy bay bay bay. Baxın əziz dostlar, baxın əziz izləyicilər. Mən nə deyim? Mən qardaşlarıma, mən xeyirxah insanlara, mən Əmirxan əmiyə, mən Pənah qardaşa, mən Eli bacıya, Ağcabədi Vəfiyə, Yevlah Fuada, nə bilim, Gürdüstanlı qardaşıma, Masallı uşaqlarına, Lənkəran uşaqlarına nə deyim bugün burdan? Hansı müraciəti edim? Çünki mənim nəsə deməyə artıq sözüm yoxdur. Hər şey göz önündədir. Bir bacımız, əziz insanlar, bir bacımız 6 övladı ilə çarəsiz vəziyyətdə qalıb və millətin qeyrətli oğullarından kömək istəyir. Qeyrətli oğullarımız, əziz qardaşlarımız, gəlin bu bacının göz yaşlarına sahib çağın, bacıya qardaşlıq eləyəyin, bacıya bacılıq, analıq edəyin, əziz kanalımızın ağbirçəkləri, əziz kanalımızın axsaqqalları, hər birinizi xahiş edirəm, bacımıza dəstək olalım, bacını qoymayan bu 6 uşaqla bu qışın soyuğunda ümitsiz talihin ümidinə buraxmayalım. Eyvaz əmi, Zeynəb bibi, hər birinizi bu ailəyə dəstək olmağı çağırıram. Əziz qardaşlarım, vəziyyət çox çətindir. Bəlkə də bacının övladları məktəbdən gəlir, heç onlar üçün heç nə hazırlamayır. Mən belə başa düşürəm bacı. Uşaqlar maz olur, həmdələrdən maz olur, çörək tapılır kimi. Çörək qazanınızdasın. Bəli. Göstərə bilərsən bunu bacım. Qonşudan gətirdik çörəyimizi, hər şeyimizi. Bir uşaq gəlib, az ağlaya-ağlaya qonşunun üstünə gedib. Biraz ki, ailə gətirib ona qarınlarını doyuruqlar. Heç cürə vəziyyətimiz yaxşı deyil, çox pis vəziyyət deyil. Sizin artıq dərəcədə xahiş edirəm. Bacılarımız, qardaşlarımız, atalarımız, analarımız. Onlar Allahı sevənlər bizə kömək olur. Artıq dərəcədə xahiş edirəm. Mən balalarımı göz yaşı qurudum. Onların ümidi sizədir. Çox xahiş edirəm sizdən. Onların o qəmli göz yaşını, axan göz yaşlarına baxa bilmirəm. Bacı, qardaşın, atan, anan var mı? Onlar xəstədirlər, narahatdır onlar. Nədir xəstəri? Anam da malcı, onu atam da elə narahatdır, elə çox kasıbdırlar. Onlar özlərini zordan dolandırlar. Qardaşın var mı? Var. Neçə qardaşın var? İki qardaşım var. Nə işlə məşğuldur? Pəhlədirlər, 5 manat. İş düşəndə 2 tənə çörək alıb gətirilir uşaqlara. Alırlar, bəli, kömək eləyirlər ara. Dünən uşağım gəlib, ac olub, ağlaya-ağlaya göndərmişəm, qorxusun, Allah kömək olsun, çörəyimi verir. Mən biraz yemək içmək, onunla qarınlarını doyurublar. Çox pis vəziyyətdir. Qazdan nə qədər, işığın nə qədər borcu var kəsirlər? Çox borcumuz var, verə bilmir, deyilən kəsirlər. Heç bir kəndin bələdiyyə sədri sizlə maraqlanıb, heç bir yaxın durur, heç bir adiyyəti qurumlara çatdırırmı, bunların işığını kəsmək ən azından günahdır. Allah qarşısında günahdır, bələdiyyə sədri olaraq. 5 manat, 10 manat köməkliyə eləyirmi? Və niyə eləmir? Ən azından heç bir işıq idarəsində bildirmək olar ki, belə bir ailənin işığını kəsmək olmaz. Güya bu ailə nə işıq yandırır? Bu ailənin evində kondisioneri yox, soyduğunuzda yoxdur ki? Allah sən saxla. Bu ailə uzaq başı, 2 lamışqa işlədər, bir də çörəyi hara pişirirsiniz? Topkaya. Topkada pişirdiyindən, bir işıq yazı denən, qonşu təndirində pişirirəm çox vaxt. Unumuz olandan olana. Vay dədənə vaş. Vay dədənə vaş. Qiyamət ona görə yaxınlaşır. Bax, belə şeylərə görə, əziz izləyicilər, bax, belə hadisələrə görə qiyamətə hər gün yaxın olur. Hər gün qiyamət bizə yaxınlaşır. 21-ci əsrdə ən azından kənd cəmatın da burada mən qonşuları, nə bilim, amma bir kənddə, bir bu boyda böyük bir kənd, bu kənd, əziz dostlar, rayonun ən imkanlı kəndlərindən biridir. Malı ilə, heyvanlı ilə, torpağı ilə. Nə əcəb bu kənddə bu qədər imkanlı insanlar olduğu halda bir kənd sakini burada uçuq damın altında
6 körpəsindən açsız qalır. Valla, qiyamətə az qalıb, əziz dostlar. Belə şeylər Allah götürməməlidir. Belə şeyləri Allah qəbul etməməlidir. Əgər bir kənddə bir kasıb, bir aş varsa deməli o kənd fəlakətdir. Heç kim inciməsin sözümdən. Ola bilər bu çəkilişdən sonra məni, bəlkə də bu kəndin cəmatı tənqid edər, bəlkə də döyərlər, neynirlər eləsinlər. Amma mən bugün gördüyüm mənzərə ilə, gördüyümü gözümün qabağına gətirir. Necə ola bilər? Uşaq ac qalır, uşaq ac gəlir məktəbdən. Mən yenə də üzümü tuturam və qürbət ildə yaşayan o qeyrətli oğullarımıza. Valla. Gözlərim dolur, Allahım olsun. Yenə də qeyrətli oğullarımıza səslənirəm. Yenə də çörək verən Əmirxan əmi kimi əmirlərə səslənirəm. Əl atağın, xahiş edirəm. Dəstək olağın, sizə qurban olum. Bugün bu ailəni ən azından balalarının qarnını doyuraqım. Allah sizdən razı olsun. Mənimlə bu qədər. Gerisini deyə bilmirəm.